Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində Kupçalı bir evimizin təqdimatındayıq. Evimiz 2 mərtəbə, 5 otaqdan ibarətdir. Evimizin həyət hissəsində gördüyünüz kimi həyət tam et, fasad silikon, qıraqları isti ağlaydı. İndi isə daxil olurlar evimizin içinə. Əziz izləyicilərimiz, evimizin giriş hissəsi gördüyünüz kimi istipol, metlaq. Bilən ki, bir geniş qonaq otağıdır. Əziz izləyicilərimiz, gördüyünüz kimi qonaq otağı çox genişdir. Patologlar zövqə uyğun yığılıb, rüstürlər bahalı rüstürlərdir. Burada evimizin bir mətbəxidir. Mətbəx də çox genişdir, yer istipoldur. Patologlarına qədər fiqurla yığılıb. Sanitar var, sanitar qovşağı birinci mərtəbədə aksarlarına qədər hamısı yerindədir. Əziz izləyicilərimiz, indi isə evimizin ikinci mərtəbəsini sizi tanış eləyək. Gördüyünüz kimi pilləkən zövqə uyğun yığılıb. Pilləkənlərdə gözəl bir işıqlar yığılıb. Evimizin ikinci mərtəbəsinin balkon hissəsidir. İkinci mərtəbədə yenə də gözəl bir qonaq otağı, əziz izləyicilərimiz, gizli işıqlarına qədər yerindədir. Əziz izləyicilərimiz, bu evimizin bir yataq otağıdır. Gördüyünüz kimi yataq otağı çox genişdir, 5-in 4-ə. Yer laminatdır, bahalı laminatla işlənilib. Bu da ikinci mərtəbədə evimizin ikinci yataq otağıdır əziz izləyicilərimiz. Pəncərələr hamısı öz həyətinə baxır. Aboylar zövqə uyğun vurulub. İkinci mərtəbədə də evimizin sanitar və sanitar qovşağıdır. Əziz izləyicilərimiz, evimizin sənədləri hər bir şeyi qaydasındadır. Evimiz iki mərtəbə, ikinci mərtəbədə iki yataq otağı, bir qonaq otağı, birinci mərtəbədə bir qonaq otağı, bir mətbəx, iki dənə sanitar və sanitar qovşağı var. Evimiz kupçalıdır. Evimizin start qiyməti 138 manata deyilir. Real alıcıya gözəl bir endirim olacaq.